Şirkət qurursunuzsa, sizin vəsaitiniz istədiyiniz qədər olmadı, sizə mütləq şəkildə bir biznesdə daim kredit çəkə biləcəyiniz bank şirkətləri lazımdır. Bu günləri Lovely Dent ailəsi səni böyüdür ki, burada yəni daha da biz böyüyük. Ancaq onlar tamam başqa yol seçirlər. Bir günə 22 işçi çıxartdığım gün olub mənim. Bir klinikamı tamamilə bağlamışam. O xəyal doktoru onu deyir ki, həyat o qədər qısadır ki, yəni həqiqətən gözünü yumursan, açırsan, görürsən ki, 10 il getdi. Bəzən inanın ki, elə bir insanlar var ki, kənardan bu videoya baxacaq və deyəcək ki, bir dənə maşındır, iki dənə evdir, bir dənə klinika. Nə edirsən sən? Ya nəyin uğrundan danışırsan? Bu insan görün 6 dənə pasport dəyişib, düzdürmü? Ancaq Azərbaycandan o tərəfə, yəni getməyə fikri yoxdur da. Yəni nə edirsə öz ölkəmizdə olur. Bəziləriniz sizə evinizi, atanız sizə alanda mən atama ev almışam. Çox üzr istəyirəm. Həyat yoldaşınız, dədəniz seçəndə mən